Bugün çəklişdə olarkən bizə əlil arabasında olan vətəndaş yaxınlaşdı. Söhbət zamanı onun Alim Abbasov olduğunu və ömrünün 23 ilinə həbsxanada keçirdiyini dedi. Ata evinin şirkət tərəfindən alındığını, orada qeydiyyatda olsa da Çınar M şirkəti ona düşən payı vermədiyini və çətinliklərindən danışdı. Qardaşı olsa da ancaq Alimin qardaşının həyat yoldaşı evə qoymadığından may ayının 7-sindən o çöllərdə yatır. Bir oğlu var müsahibimizin. O da həbsdə olanda bircə dəfə görməyə gəlib atasını. Ondan sonra isə onu da görməyib. Hazırda sümük əriməsindən və sürətli arıqlama xəstəliyindən əziyyət çəkir. Ətraflı video materialda. Adil var idi, basandaqdan, Kedvar çatına qazı olur. Birinci davada. Hə, o verdi çəlikləri. O çəlikləri o verdi. Mən özü üçün çəlikləri oldu. Türümdə o vardı, onun ayağı yox. O da işte. Ama bunu da size burada veriyor. Arabanı. Arabanı burada ha. Sağ var ben. Abbasov Vali Kemal oğlu. Nedir probleminiz? Ev barisinde çölde kalmışım. Niye çölde kalmışsın? Sebep nedir buna? Şirket tarafından icra hakimiyetine gelmişim. Deyiblər ki mahkemeye verin. Nerede? Yani ki pulum yok ki mahkemeye verim onları. Özüm gezebilmirəm. Sümük erimedim ben de. 5 ildir. MRT'ye de geçmişim. Traumatologiya nəsim bazarında. Sümük erimi bərk arıqlama. 5 ildir. Sustaqsızlığı olmuşam. Hepsi olup xəstəlik? Evet. Yok. Hepsinden qabaq o zaman de biraz şey verirdi. Fasaz verirdi. Ha. Ne üstünde hepsi olmuşsunuz? Mən pişaqlamam. Hə, pişaqlamam. Yaxşı, hansı şirkət idi o ev üzərinizdə alın? Şey, Çınar MD nədir? Çınar MTK? Çınar M. Adildir. Şey, Okean Market. İndi bir saat binod yanır. Ha, aşağısında Okean Marketdir. Ha, ha. Əliyar Əliyev 63, mənzil 30 olurdu. İndi Okean Market kimi ben kalmışam çölde. Neçə müddət çöldəsiz? Ayın 7-sindən bırakılmışam, ayın 7-sindən bu vaxta kimi. Xəstələrinizə görə həbsxanadan bırakmırdılar sizi? O mayiyyən keçdiyim çölə mənə vardılar. Tibbi idarəyə köməkliyi ilə Rafael Mehdi General. Onun köməkliyi ilə mənə vardılar. Nəsimi bazarına, traumatologiya, sonra MRT'yə keçən il sentyabrda. Bu vaxta kimi də bir pensiya almışam. Pensiya da almışsınız. Niyə keçməmsiniz oradan? Keçmişəm. Qərar indi Nicat Həkim 6 nömrə sayılır xəstəxanada. Nicat Həkim qardaşım gedib deyib bir həftədən sonra sənə sənədlərimi verəcək. İndi bilmirəm təzələmək lazımdır. Təzələmək lazımdır. Mən belə halda gəzəmirəm. Yox, qardaşım var, o bunu bizdə biraz aramız yoldaş tərəfdən pisdir. Yəni ki, yox, mən ev başqa verməli idi. Qardaşım öz payını götürür, mən payımı vermirdi. Adil müəllim deyirlər ki, Dərnəgüldədir material yerində, orada oturur, ofis. Burada Çingizli, komendant, bir de axranikar. Heç kəs bilmir haradadır. Niyə çöldə qalırsınız? Bax, harda qalırsınız? Harda yatırsınız? Mən 2000 blokda yatmışam. Sonra bu boksun həyətində 3 gün burada yatmışam. Qaracların arasında 4-5 gün kollar tutmuşam. Qocalar evinə müraciət eləməmsən? Niyə? Mən öz haqqımı istəyirəm. Orada məsələn siz kimdən yaşayırsınız həmən o sökülən evdə? Sökülən evdə qardaşım idi, bir də qardaşım uşaq var. Onlara veriblər bir otaq. Yəni ki, onlar öz haqqını alır. Mənim haqqımı, mən nə qam çıxarsa almamışam, bir köpü də vermirəm mən. Siz ayrı qalırdınız, yoxsa onlarla qalırdınız? Yox, bir yerdə iki otaq idi. Elə bir ki, onlara indi bir otaq veriblər, mən qalmışam belə. Ev kimin adına idi? Ev atamın adına idi, rəhmətə gedib. Şimdi atamdan sonra varis elə bil ki, mən atamla ayrılmışdım. Anam gildən
başka yerde de yaşayırdılar. Sonradan bunlara qeydiyyatı salmışım. Siz orada qeydiyyatdasınız hazırda? Bəli, bəli. Həmən ünvanda? Hə, var, dokument da var, qardaşımda deyik. Bu vəsiqənin xeyri kopyası. Bəlkə qardaşınız alıbdır pulu sizdən xəbərsiz? Bəli, bəli, o öz payını alıb. Öz payını alıb? Bəli. O tikinti var idi bizdə. Tikintiyə görə də verirdilər. Kvadratına 1500 manatdan. İndi bir ayın qalmışam evsiz. İndi siz bana neçə kvadrat mənzildə yaşayırdınız? 50 idi. 50 idi. Böyük qardaşım uşaqlarıyla. Onlara ev veriblər, bir otaq. Bir otaq? Akyan Market. Akyan Market binasından. Həmən tikilən binadan? Bəli. Ona veriblər, amma sizə verməyiblər. Mənə verməyiblər. Sizə nə deyib vermirlər? Mənə qərar çıxartı var 2017-də. Yəni ki, bir otağın mənzillə, yataqxana çiftliyi ilə təmin olunsun. Abbasov, Ali Kamalov. Bu tərəfdən də İçəridə olanda türmədə, mən yazmışam kənd sovetinə, icra hakimiyyətinə. İcra hakimiyyəti Mehriban xanıma yazmışam, sonra prokuratura yazmışam. Oradan da mənə cavab icra hakimiyyətindən cavabını göndərirlər. Deyirlər ki, sənin yaşamaq hüququn var. İki yerdə belə çıxır ki, alınmır. Telefonun var mı? Telefonum var, qardaşımın nömrəsi var. Bəyər səni necə tapsınlar? Qardaşımın nömrəsi var, mənə tapırlar qardaşım. 055-738-72-68 72-68 Kamil qardaşımdır mənə. Dilənçilik. Gözlüyürsünüz, kimsə sizə bir gedəsiz pul verə ona? Verir də, cəmaat bir maaş xırda verirlər. Onun da yaş gününüzü keçirirsiniz. Mən ayın 7-sindən bura, hə. Qaraclar arasında qalır, hə. Pis vəziyyət. Oğlum var, başqa yerdir, harbisə yaşayır. Bilmirsən? Axtarmır sizi. Ümumiyyət axtarır heç. 2011-də, hə, axtarıb. 2011-də mən tutsaq sonradan olmuşam o vaxtında. Gəlmişdim, 7 sayılı düşərgəyə, silah düşərgəsi. Ondan sonra daha görməmişəm. Bir dəfə görür, bir dəfə görüşür sizə. Yox, çöldü gördüm. Köhnə evimiz olanda burada gəlib gedirdi. Ondan sonra mən gəlib tutuldum. Səbirsizliyidən cinayət törətdim. Bıçağına tanış elə bir qadını vurdum. Həmin küçədə yaşayır qadın. Ümumilikdə neçə ilə həbsdə yatmışsınız? Mən 61 yaşım olacağı gələn ay yox olacaq. Ümumilikdə 23-24 ilə yaxın. Həbsdə yatmışsınız? Oğlunuzun adı nədir, bilmirsiniz? Tural. Turaldır, familiyası nədir? Abbasov da mənə familiyam. Nə ilə məşğul, bilmirsiniz onda? O, ara işlərində iş olanda idi, orada. Tikintidə də orada? Bəli. Hal-hazırda onu Talkuşka'da sabunçuda görüblər. Subotu Muqadnoy, sabunçuda, qardaşım bir orada bir həbs görmüşəm.